Noyabrın 13-ü axşam saatlarında Ermənistan Silahlı Qüvvələrinin bölmələri İstiso yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeylərindən Kəlbəcər rayonu ərazisində yerləşən Azərbaycan ordusunun mövqeylərini atıcı silahlardan atəşə tutub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bundan başqa, noyabrın 14-ü saat 4:00-da Rusiya sülhməramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri tərəfindən Azərbaycan ordusunun Xocavənd rayonu istiqamətində yerləşən mövqeyləri atəşə tutulub. Azərbaycan ordusunun bu istiqamətlərdə yerləşən bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb.